Əvvəlki videodan bilirik ki, enantiomerlər üst-üstə düşməyən, güzgü əks olan stereoisomerlərdir. Soldakı bu birləşmənin enantiomerini çəkək. Bu birləşməni güzgüdə əks etdirərək çəkə bilərik. Karbon skeletinə, fəzada bizə doğru gələn OH qrupu var. Solda yazdığımız model budur. Bu karbon skeletimiz, bu da fəzada bizə doğru gələn OH qrupumuz. Əgər bu birləşməni güzgüdə əks etdirsək, enantiomerini görərik. Sağdakı güzgü əksisi soldakı modellə üst-üstə düşmür. Güzgüdə gördüyümüz çəkək. Karbon skeletimiz bucur görünür. Karbon skeletimizi və fəzada bizə doğru gələn OH qrupumuz tip işarəsi ilə bunu qeyd edək. OH-ı da yazaq. Beləcə sağdakı şəkil soldakının enantiomeri oldu. Sağdakı enantiomeri tapmağın başqa bir yolu da var. Videoda göstərəcəyəm. Bu karbondan keçən bir ox təsəvvür edin və enantiomeri başqa tərəfdən görmək üçün onu bu ox ətrafında fırladacağam. Əlimdə enantiomerin modeli var. Bu karbon skeletimiz, burada karbonlar birləşən və bizə doğru gələn OH qrupu. Hidrogen isə bizdən kənara yönəlir. Karbonun bu ox ətrafında fırlanacağını xəyal edək. Gəlin bunu edək. Enantiomerə başqa tərəfdən baxa biləcəyik. Skletdə 4 karbon var və belə görünür. Bu karbonun bizdən uzağa gedən OH qrupu və bizə doğru gələn hidrogeni var. Videodan götürdüyüm şəkillər çəkmə gücün faydalı olacaq. Şəkildəki bu birləşmədir. Karbon skletinə baxsaq OH bizə doğru gəlir. Videoda bu birləşməni götürüb fırlatdıq və sağdakı şəkli aldıq. Yəni bunlar eyni birləşmənin şəkilləridir. Və bu enantiomeri çəkməyin başqa bir yoludur. Bu dəfə karbon skeletimiz fərqlidir. Gəlin çəkək və OH qrupu fəzadan bizdən uzağa gedir. Ona görə OH qrupunu qırıq-qırıq xətlə qoymalıyıq. Bunların hər ikisi eyni birləşməni və ya enantiomeri göstərir. Enantiomer çəkməyin 2 yolu var. Ən azından mənim ən çox istifadə etdiyim 2 yolu var. 1-ci üsul güzgüdə əks etdirməkdir. Baq etdiyimiz bu idi. Birləşməni götürdük, güzgüdə əks etdirdik, sonra isə gördüyümüzü çəkdik, nəticədə bu enantiomeri aldıq. Sağda çəkdiyimiz soldakı ilə eynil oldu. Bununla orjinal birləşmə arasında fərqlərə diqqət yetirək. Hər ikisində də karbon skeletləri eynidir. Yeganə fərq olur ki, C≡ işarəsi qırıq-qırıq xətt ilə dəyiştdik. Enantiomeri bu yolla da çəkə bilərsiniz. C varsa, qırıq-qırıq xətt ilə dəyişdirin. Qırıq-qırıq xətt varsa, C ilə dəyişdirin. İndi bu birləşmənin enantiomerini çəkək. İlk üsul güzgü metodudur. Bu bizim birləşmənin sadələşdirilmiş sxemidir. Bu karbonda brom aşağı istiqamətdədir. Karbonumuz və aşağı düşən bromumuz. Bu karbonda isə brom yuxarı çıxır. Bu da yuxarı çıxan bromumuz. Düzgüdə birləşmənin əksini və ya enantiomerini görürük. Düzgüdəki enantiomeri biz də çəkək. Sikloheksan halqəmizi çəkdik. Bu karbona birləşən brom fəzada aşağı doğru gedir şəkildə aşağı düşən bromu da çəkək. Buradakı brom isə yuxarı doğru istiqamətlənir. Deməli, C ilə qeyd edəcəyik. C-ni çəkib bromu qoyaq. Bu da oldu bizim enantiomerimiz. Birləşmənin modeli və ya güzgü olması da soldakı rəsmdən istifadə edərək güzgü əksini çəkə bilərsiniz. Təsəvvür edin ki, burada bir güzgü var. Yuxarıda gördüyünüz kimi Hər ikisi brom, güzgüdə əks olunub. Yəni burada da bromlar bir-birinin əksidir. Bu karbonlar bunun əksidir. Deməli, bu karbonun və bunun əksi və burdakı digərinin əksi olduğuna görə bu da onun əksi olacaq. Bunlar da güzgü əksini çəkməyi asanlaşdıran bir neçə ipucu. Sağdakı enantiomeri çəkməyin digər yolunu öyrənmək üçün videoya baxaq. Əlimizdə iki enantiomerimiz var və bunlar bir-birinin güzgü əksidir. Sağdakı enantiomeri fırlatsam, buna fərqli tərəfdən baxa bilərik. Görürük ki, kiral mərkəzləri tərsinə çevirib. Bunların enantiomer olduğunu göstərmək üçün üst-üstə qoyaq. Üstə qoya, üst qoya bilmərik. Çünki onlar üst-üstə düşməyən güzgü əksləridir. Videodakı bu şəkil iki enantiomerin əlaqəsini göstərir. Beləcə soldakı molekulun Güzgəksin düşünsək, sağda enantiomeri ala bilərik. Amma biz sağdakı molekulu götürüb bu vəziyyətə çevirdik. İndi bu perspektivdə enantiomeri çəkək. Sikloheksan həlqəsinə başlayaraq karbonda brom aşağı gedir. Ona görə qırıq-qırıq xətt də olmalıdır. Bu da brom. Bu karbonda isə brom yuxarı çıxır. Ona görə də sivrlə göstərməliyik. Cevmimizi də çəkib bromu qoyaq. Bu sağda ilə tiomeri çəkməyin, digər bir yoludur. Bu şəkil və bu eyni molekulu təsvir etməyin iki fərqli yoludur. Beləliklə, bu sol tərəfdəki birləşmənin enantiomeridir. İndi gəlin orijinal birləşməyə baxıb sağdakı ilə müqayisə edək. Brom bu karbondan bizə doğru gəlir. Burada isə brom sizdən uzağa doğru gedir. Bu karbonda brom sizdən uzağa Bu karbonda isə brom sis tərəfə gəlir. Deməli, enantioomer çəkmək üçün bütün xiral mərkəzlərini tərtsəvirməliyik. Əgər cis varsa, qırıx xəttlə. Qırıx xətt varsa, cislə dəyişdirin. Çox vaxt bu üsul asan olur. Deməli, enantioomer çəkmək üçün bütün xiral mərkəzləri tərtsəvirlərik. Bisiklik birləşmələr üçün güzgü metodu daha rahatdır. Əgər bu birləşmənin enantioomerini çəkmək istəyiriksə, burada güzgü xəyal etməliyik. Yuxarıdakı şəkli beləsiz kimi istifadə edə bilərik. Görürük ki, hidrogen və xlor güclü əks olunub. Birinci onları çəkək. Hidrogeni karbona gedən hirabitəsini və düymiz aşağı gedən xlor çəkirik. Hidrogen və xlorun necə əks olunduğuna diqqət yetirin. İndi isə bu karbonun əksini çəkək. Beləliklə, bu karbon onunla bir-birinə əks oldu. Qoyun həmin karbonları göstərim xətti biraz uzadaq ki, üfüq xəttinin təqribən harda olduğunu görə bilərik. Onlar güzgüdə əks ondan bu karbonlardır. Sonra o xəttə görə fəzada belə bir xətt çəkək. Hansı ki, bizi güzgüdə əks olunan karbona gətirib çıxarır. İndi isə buna keçək. Fəzada yuxarı qalxan xətt çəkək, ona aşağıdan da üfüqi bir xətt çəkək, təxminən bura qədər çəkək. Bu nöqtədən yuxarı qalxmalıyıq. Bu da xəttimiz. O karbon, bu karbonu əks etdirir. İndi keçək yuxarıdakı karbona, xətti buraya qədər çəkək. Üstəki bu karbon bunun əksidir. Onda gəlin xətlərimizi buradan buraya doğru çəkək biraz aşağı enəcəyik və xətti qırıq qoyacağıq ki, arxasında olduğu bilinsin. Sonra bunun xəttini arxadakı karbona və digərinin xətti də arxadakı karbona çəkəcəyik. Sonda isə bu xətləri birləşdiririk. Axır ki, enantiomerimizi çəkib qurtardıq. Sağdakı soldakı birləşmənin enantiomeridir. Sağdakı enantiomer olduğunu sübut etmək üçün güzgü rəsmini orijinal birləşmənin üzərinə qoyduğum videoya baxaq. İki enantiomerimiz var və bir-birinin üst-üstə düşməyən güzgü əksləridir. Üst-üstə düşmədiklərini göstərmək üçün sağdakı enantiomeri çevirib soldakının üzərinə qoymağa çalışacağam. Onların uyğun olmadığını görürük. Deməli bunlar enantiomerlərdir.